20 sentyabr Azərbaycan xalqının əsrə bərabər günü, ölkəmizin müstəqillik yolunda keçdiyi çətin və şərəfli tarixin bir simvoludur. Xarici kütləvi informasiya vasitələri də ötən həftə ərzində oxucularına həm bu tarixi hadisənin önəmindən, həm də ölkəmizin dünya çapındakı uğurlarından xəbərlər təqdim etdi. Odur ki, baxaq görək bizdən nə danışırlar. Kenyanın The Standard nəşri Qarabağın yenidən qurulması müharibədən zərər görmüş rayonlara necə ümid verir başlıqlı məqalə dərc edir. Qeyd olunur ki, Azərbaycanın bu bölgəsi artıq 30 ildən çoxdur ki, mübahisə nöqtəsidir. Azərbaycan Qafqaz regionunda Şərqi Avropa ilə Qərbi Asiya arasında yerləşir. Bildirilir ki, 30 il əvvəl 4 illik müharibədən və Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərinin 20%-nin işğalından sonra Bişkek protokoluna əsasən Rusiya Dağlıq Qarabağın de facto müstəqil olmasına təmin edən atəşkəsə vasitəçilik etdi. BMT Təhlükəsizlik Şurasının erməni qoşunlarının ərazidən çıxarılmasını tələb edən 4 qətnaməsi diqqətdən kənarda qaldı. Məqalədə qeyd olunur ki, 2020-ci ilin noyabrına gəlincə, 2-ci Dağlıq Qarabağ müharibəsi Azərbaycanın öz ərazilərinin böyük hissəsinin geri qaytarılması ilə başa çatdı. Türkiyənin Anadolu Ajansı Azərbaycanın Qarabağda keçirdiyi antiterror əməliyyatından bir il ötür sərlövhəli məqalədə bildirir ki, düz bir il əvvəl, sentyabrın 19-da lokal xarakterli antiterror tədbirlərinə üçtərəfli bəyanatın müddəalarının təmin olunması, Qarabağ iqtisadi rayonunda törədilən geniş miqyaslı təxribatların qarşısının alınması, Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinin tərk silah edilərək Azərbaycan ərazilərindən çıxarılması, onların hərbi infrastrukturunun zərərsizləşdirilməsi, işğaldan azad edilmiş ərazilərə qayıdan dinc əhali, habelə bərpa quruculuq işlərinə cəlb olunmuş mülki işçilər və hərbi qulluqçuların təhlükəsizliyinin təmin olunması və ölkənin konstitusiya quruluşunun bərpa edilməsi məqsədi ilə başlanılmışdır. Cəmi 23 saat 43 dəqiqə davam edən tədbirlər çərçivəsində Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinin ön xətt və dərinlikdə olan mövqeləri və uzunmüddətli atəş mövqeləri, eləcə də döyüş vasitələri və hərbi təyinatlı obyektləri yüksək dəqiqlikli silahların tətbiqi ilə sıradan çıxarıldı. Bununla da erməni separatçılar ağ bayraq qaldırmağa məcbur oldu, deyə mənbə qeyd edir. Rusiyanın Vestnik Kafqaza nəşri xəbər verir ki, Prezident İlham Əliyev Ağdam rayonunun Eyvaz Xanbəyli kəndinin təməlini qoyub. Məqalədə qeyd olunur ki, dövlətimizin başçısı İlham Əliyev və oğlu Heydər Əliyev sentyabrın 19-da Ağdam rayonunun Eyvaz Xanbəyli kəndinin təməl qoyma mərasimində iştirak ediblər. Ağdam, Füzuli və Xocavənd rayonlarında Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəsi dövlətimizin başçısına kənddə görüləcək işlər barədə məlumat verib. Diqqətə çatdırılıb ki, kənddə məktəb binası, uşaq bağçası, inzibati bina, bayraq meydanı, tibb məntəqəsi, digər xidmət obyektlərinin tikintisi və istirahət parkının salınması planlaşdırılıb. Əhalinin məşğulluğunun təmin edilməsi üçün isə zəruri tədbirlərin görüləcəyi oxucuların diqqətinə çatdırılıb. İordaniyanın MNF-nin nəşri Prezident İlham Əliyev Qarabağ Universitetinin yaradılması tarixi hadisədir başlıqlı xəbər yayımlayıb. Mənbə qeyd edir ki, bunu Prezident İlham Əliyev Qarabağ Universitetinin müəllim və tələbə heyəti ilə görüşündə deyib. Universitet üçün gözəl yataqxana yaradıldığını, növbəti 3 ildə yeni tədris korpusları inşa ediləcəyini söyləyən dövlətimizin başçısı, Qarabağ Universitetinin ölkəmizin aparıcı ali məktəblərindən birinə çevriləcəyinə ümid etdiyini bildirməsi oxucuların diqqətinə çatdırılıb. Türkiyənin Yeni Şafaq nəşri oxucularına xəbər verir ki, Azərbaycanda Dövlət Suverenliyi Günü təsis edilib. Mənbə ölkə mətbuatına istinadən bildirir ki, dövlət başçımızın müvafiq sərəncamına əsasən hər il sentyabrın 20-si Azərbaycanda Dövlət Suverenliyi Günü qeyd ediləcək. Sərəncamda Azərbaycan ordusunun qarşısına qoyulan bütün vəzifələri yüksək peşəkarlıqla yerinə yetirildiyi vurğulanır və beləliklə sentyabrın 20-sində Azərbaycan Respublikasının suverenliyi tamamilə bərpası diqqətə çatdırılıb. Hər bir xalq üçün öz taleyinə sahib olmaq, müstəqil dövlətini yaradaraq inkişaf etdirmək onun ən böyük nailiyyətidir. Tarixin müxtəlif mərhələlərində üzləşdiyi çətinliklərə, işğala, məhrumiyyətlərə baxmayaraq heç bir qüvvə xalqımızın müstəqillik, dövlətçilik əzmini sarsıda bilməmişdi. Azərbaycan xalqı bu gün öz müstəqil dövlətinə sahibdir. Qəhrəman əsgər və zabitlərimizin, şəhidlərimizin qanı hesabına əldə edilmiş ərazi bütövlüyümüz, suverenliyimiz xalqımızın milli sərvətidir, deyə mənbə dövlət başçımızın imzaladığı sərəncama istinad edir.
Qazaxıstanın Inform KZ nəşri Asiya İnkişaf Bankı Şimal-Cənub Nəqliyyat Dəhlizinin Azərbaycan hissəsinin modernləşdirilməsini maliyyələşdirəcək başlıqlı xəbər dərc edib. Mənbə qeyd edir ki, Asiya İnkişaf Bankı layihənin Azərbaycandan keçən hissəsinin maliyyələşdirilməsi üçün 131,5 milyon dollar məbləğində kreditin ayrılmasını təsdiqləyib. Bank nümayəndələri qeyd ediblər ki, vəsait Sumqayıt yalama hissəsində mülki tikililər və dəmir yolu keçidləri də daxil olmaqla 166 kilometrlik iki xətti avtomobil yolunun bərpasının başa çatdırılmasına yönəldiləcək. Dəmir yolu infrastrukturunun modernləşdirilməsi yük daşımaların təhlükəsizliyini və enerji səmərəliliyini artıracaq və nəqliyyat xərclərini azaldacaq. Bundan əlavə, bu, Azərbaycanın Avropa və Asiyanın kəsişməsindəki strateji mövqeyini gücləndirəcək, deyə AİB-in Mərkəzi və Qərbi Asiya üzrə regional direktoru Yevgeni Jukov bildirib. Mənbə onu da oxucuların diqqətinə çatdırır ki, iyunun 27-sində Prezident İlham Əliyev Asiya İnkişaf Bankının rəhbəri Masatsuka Asakava ilə görüş zamanı Şimal-Cənub Dəmir Yolu layihəsi üzrə əməkdaşlığın inkişafı və Azərbaycanla Mərkəzi Asiya dövlətləri arasında nəqliyyat əlaqələrinin gücləndirilməsi məsələlərini müzakirə ediblər. Məqalənin sonunda o da qeyd olunur ki, uzunluğu 7,2 min kilometr olan marşrut Sankt-Peterburqdan Mumbai limanına qədər uzanır. Şimal-Cənub dəhlizi 3 marşrutdan Trans-Xəzər, dəmir yolları və limanlardan istifadə etməklə qərb və şərq quru marşrutlarından ibarətdir. Rusiyanın Oil and Capital nəşri xəbər verir ki, Ermənistanın baş naziri gələcəkdə Azərbaycandan qaz alışına icazə verib. Paşinyan hesab edir ki, Ermənistan gələcəkdə qazı Azərbaycandan ala bilər. Mənbə RIA Novosti istinadən bildirir ki, bu barədə Nikol Paşinyan Ümumdünya Erməni Samitində bildirib. Ermənistanın ərazisindən Naxçıvana və ya Türkiyəyə yönələn tranzit qaz kəmərinin olması variantını da qiymətləndirmək lazımdır, deyə Paşinyan qeyd edib və dünyada energetika üzrə müstəqillik yoxdur deyə bildirib. Enerji cəhətdən təhlükəsiz ölkə yoxdur, söhbət yalnız enerji diversifikasiyasından gedə bilər deyə Nikol Paşinyan əlavə edib. Qırğızıstanın Veçerni Bişkek nəşri səfir Lətif Qəndilov dünya ümidlərini Bakıda keçiriləcək COP29-un qərarlarına bağlayır başlıqlı xəbər yayımlayıb. Mənbə qeyd edir ki, Azərbaycanın Qırğızıstandakı səfiri Lətif Qəndilov Bişkekdə keçirilən forumdakı çıxışından sonra Veçerni Bişkek nəşrinə verdiyi eksklüziv müsahibəsində BMT-nin Bakıda keçiriləcək konfransındakı danışıqlardan hansı əsas istiqamətlərin nəzərdən keçiriləcəyi və belə bir qlobal forma ev sahibliyi etmək üçün niyə məhz Bakının təsdiqləndiyi barədə danışıb. COP-un keçiriləcəyi məkan kimi Bakının seçilməsi dünya ictimaiyyətinin Azərbaycanın ciddi tərəfdaş kimi yüksək etimadının əlaməti, onun səylərinə və iqlim problemlərinin həllinə verdiyi tövbəyə verilən yüksək qiymət kimi dəyərləndirilə bilər. COP-un keçiriləcəyi yerin seçilməsinə Azərbaycanın beynəlxalq səviyyəli müxtəlif böyük tədbirlərə və forumlara ev sahibliyi etməkdə artıq qiymətli təcrübəyə malik olması da təsir edib. Paytaxtımız dəfələrlə özünü iri miqyaslı tədbirlər üçün ideal platforma kimi nümayiş etdirib, deyə azərbaycanlı diplomat bildirib. Bugün dünya ictimaiyyətinin qarşısında planetdə orta temperaturun Selsius üzrə 1,5 dərəcədən çox artmasının qarşısını almaq vəzifəsi durur. Əks halda dünya fəlakətli nəticələrlə üzləşəcək. Biz artıq onları özümüzdə və sağlamlığımızda hiss edirik. Fırtınalar, qasırğalar, sel və daşqınlar, meşə yanğınları, çaylarda və göllərdə suyun səviyyəsinin enməsi, quraqlıq, nəticədə kənd təsərrüfatı məhsuldarlığının aşağı düşməsi, ərzaq məhsullarının bahalaşması. Bütün bu müsibətlər və təhdidlər planetdə istiləşməklə bağlıdır. Bax, buna görə də bəşəriyyət öz qlobal ümidlərini müəyyən dərəcədə Bakıda keçiriləcək COP29-un qərarları ilə bağlayır, deyə Azərbaycanın səfiri Lətif Qəndilov müsahibəsində qeyd edib. Ölkəmizdə ekoloji məsələlərə göstərilən diqqətdən danışan diplomat bildirib ki, COP29-a ev sahibliyi edən tərəf kimi Azərbaycan iqlimin qorunmasında nümunə göstərir. Bugün Azərbaycan yaşıl enerjiyə keçiddə regional liderdir. Son illərdə biz bütün ölkə üzrə yaşıl layihələrə diqqət yetiririk, işğaldan azad edilmiş ərazilərdə ağıllı şəhər və kəndləri inkişaf etdiririk. 10 illiklər davam edən erməni işğalı zamanı bu torpaqlara ekoloji cəhətdən ciddi ziyan vurulub. 2050-ci ilə qədər bu rayonlar və Naxçıvan Muxtar Respublikasının ərazisi sıfır emisiya zonasına çevriləcək. 2030-cu ilədək Azərbaycanda müəyyən edilmiş elektrik enerjisi istehsalı gücündə bərpa olunan enerji mənbələrinin payı 30%-ə çatacaq, deyə Azərbaycanın Qırğızıstandakı səfiri Lətif Qəndilov mənbəyə müsahibəsində bildirib. Rusiyanın Vesni Kafkaza nəşri Böyük Britaniyanın kəşfiyyat xidmətinin rəhbəri Bakıda
necə münaqişə tərəfi olmayasan başlıqlı məqalə dərc edib. Mənbə qeyd edir ki, Böyük Britaniyanın kəşfiyyat xidmətinin rəhbəri Richard Moore sentyabrın 14-də Bakıya gəlib və Ad Universitetində mühazirə oxuyub. Mənbə qeyd edir ki, Richard Moore'un səfərinin detalları ilə bağlı hər hansı digər mənbələr məlumat yaymayıb. Richard Moore'un səfərinin məqsədinin yalnız universitetdə mühazirə oxumaq olmadığı şübhəsizdir. Richard Moore'un Bakıya gözlənilməz səfəri onun Londonda ABŞ Mərkəzi Kəşfiyyat İdarəsinin rəhbəri William Burns-lə görüşündən bir həftə sonra baş verib. Eyni zamanda Moore və Burns-ın imzası ilə çıxan beynəlxalq nizama təhlükə barədə məqalə dərc olunub. Həmin məqalədə Britaniyanın Xarici Kəşfiyyat Xidmətinin rəhbəri və ABŞ Mərkəzi Kəşfiyyat İdarəsinin rəhbəri deyir. Dünya nizamı bəşəriyyətin soyuq müharibədən bəri görmədiyi təhlükə ilə üz-üzədir. Hər iki kəşfiyyat rəhbərinin sözlərinə görə London və Vaşinqton Rusiyanın aqressiv hərəkətlərinə və Putinin Ukraynadakı işğalçı müharibəsinə müqavimət göstərmək üçün vahid cəbhə yaratmaq üçün fəal əməkdaşlıq edirlər deyə məqalənin müəllifi qeyd edir. İsrailin The Jerusalem Post nəşrində İsrail və yahudilərin Azərbaycana ehtiyacı var başlıqlı məqalə dərc olunub. Mənbədə həm yerlimiz olan, hazırda sözü gedən ölkədə yaşayan yahudi siyasi texnologu və yazıcı Roman Gurevichin Azərbaycanla bağlı maraqlı məqaləsi dərc edilib. Azərbaycan azadlığını qeyd edərkən və on illiklər boyu davam edən işğaldan qurtularkən onun İsraillə sarsılmaz dostluğu qarşılıqlı hörmət çırağı kimi parlayır. Azərbaycanın paytaxtı Bakı yaxınlığındakı yahudi məhəlləsinin və Şabran sinagogunun xarabalıqlarının yaşı 1500 ildən çoxdur. O vaxtdan bəri Azərbaycan yahudiləri öz dostluğu və qonaqpərvərliyi ilə tanınan diyarın birləşdiyi böyük çoxmillətli ailənin bir hissəsi olaraq qalırlar. Azərbaycan heç vaxt antisemitizm olmayıb. Nifrət, ksenofobiya, antisemitizm və dözümsüzlüklə parçalanan müasir dünyada tolerant və çoxmillətli Azərbaycan nümunə ola bilər və olmalıdır. Bu, müxtəlif millətlərin və dinlərin nümayəndələrinin dostluq və qardaşlıq hörmət şəraitində birgə yaşaya bilməsinin nümunəsidir. Yahudilər Azərbaycanda həmişə sevgi və hörmətlə qarşılanıb. Əgər əvvəllər Təl-Əvivdən Bakıya həftədə cəmi bir uçuş həyata keçirildisə, indi uçuşlar demək olar ki, hər gün həyata keçirilir. İsrailli turistlərin görkəmli yerləri var. Ramram şəlaləsi, Şuşa ətrafındakı meşəli dağlar, Yanardağ, Qarı Şahdağ zirvəsi, mineral suları və Kəlbəcərin gözəlliyi birgəhin Qumlu çimərlikləri, Naxçıvanın tarixi gölməli yerləri və təbii ki, gözəl paytaxt Bakı. Azərbaycan qonaqları hər zaman xoş niyyətli qarşılanmaqlarından məmnundurlar. Azərbaycan öz seçimini edib, güc və müstəqillik seçimi. Bu, yaxşı ölkədir. Yahudi xalqının və İsrailin əsl dostudur. Bu, günəş, hərarət və xeyirxahlıq ölkəsidir. Azərbaycan xalqının hərarətli və geniş təbiətindən qaynaqlanan və ölkəni qorumaq üçün dəmir yumruqla dəstəklənən xeyirxahlıq var. Məhz buna görə 2023-cü il sentyabrın 20-sinin qurtuluş kimi ölkələrimiz arasında münasibətlər üçün mühüm əhəmiyyət kəsb edərək bu mürəkkəb regionda sülhün və sabitliyin möhkəmləndirilməsi yolunda əlamətdar idi. Azərbaycan Asiya ilə Avropa arasında əsas orta dəhliz yolunun üzərində 3 imperiyanın Fars, Osmanlı və Rus imperiyalarının kəsişməsində yerləşir. Çətin bölgəmizdə bir çox qapıların, dostlarının üzünü açmağa çalışdığı qapıların açarı onun əlindədir. Rusiyanın Kommersant nəşri oxucuların diqqətinə çatdırır ki, Şahdağ Turizm Mərkəzi Avrasiya Dağ Kurortları Alyansının sammitində iştirak edib. 8-10 sentyabr tarixlərində Qazaxıstanın Almatı şəhərində Avrasiya Dağ Kurortları Alyansına üzv dövlətlərin dağ kurortlarının sammiti keçirilib. Sammitdə Avstriya, Azərbaycan, Qazaxıstan, Özbəkistan, Qırğızıstan, Gürcüstan, Rusiya Federasiyası və Cənubi Koreyanın dağ kurortlarının nümayəndələri də iştirak ediblər. Tədbirdə çıxış edən Şahdağ Turizm Mərkəzinin sədri Rüstəm Nəcəfov turizm kompleksinin potensialı, həyata keçirilən yeniliklər və infrastruktur işləri, eləcə də qış mövsümü çərçivəsində nəzərdə tutulan beynəlxalq tədbirlər və yarışlar haqqında sammit iştirakçılarına məlumat verib. Sammitdə Alyansın qarşısında duran prioritet məsələlər, təşkilata qeydiyyat və yeni üzvlərin qəbulu məsələləri, kurortlar arasında təcrübə mübadiləsinin aparılması, qarşılıqlı təşviqat və marketinq işlərinin təşkili, vahid keçidlərin tətbiqi, iki tərəfli və çoxtərəfli əməkdaşlığın genişləndirilməsi müzakirə olunub. İraqın İraqi News nəşri xəbər verir ki, Bakıda İraq-Azərbaycan biznes forumu keçirilib. Qeyd olunur ki, forumda Azərbaycan İqtisadiyyat Naziri Mikail Cabbarov, İraq Ticarət Naziri Atar Davud Salman Əl-Qarayi, Azpromun icraçı direktoru Yusif Abdullayev, İraq Ticarət Palataları Federasiyasının rəhbəri Abdullah Razak Əl-Zuhiri və Kobiyanın rəhbəri Orxan Məmmədov iştirak edib. Bildirilir ki, 20 noyabr 2023-cü il tarixində İraq Prezidenti Əbdüllətif Cəmal Rəşid Azərbaycana rəsmi səfər
səfəri tarixdə ilk dəfə olaraq İraq prezidentinin Azərbaycana səfəri olub. Ölkələrimizin liderlərinin uzaqgörən siyasəti nəticəsində Azərbaycan və İraq arasında ikitərəfli münasibətlər güclənir. Bu səfər münasibətlərimizin müqavilə və hüquqi bazasının genişləndirilməsinə mühüm təsir verir. Siyasi, sosial, turizm və nəqliyyat sahələrini əhatə edən razılaşmaların və anlaşma memorandumlarının imzalanması tərəfdaşlığımızı daha da möhkəmləndirir deyə İqtisadiyyat Naziri Mikayıl Cabbarovun açıqlaması oxucuların diqqətinə çatdırılır. Nazirin sözlərinə görə, Azərbaycanda müxtəlif sahələrdə təxminən 170 İraq şirkəti fəaliyyət göstərir. O, həmçinin kiçik və orta biznes müəssisələri arasında qarşılıqlı əlaqələrin artırılmasının, iki tərəfli iqtisadi, xüsusilə ticarət və investisiya münasibətlərinin gücləndirilməsi üçün vacib olduğunu qeyd edib. Mənbə xəbər verir ki, Mikayıl Cabbarov Bakıdakı Azərbaycan-İraq biznes forumunda bildirib ki, Azərbaycan İraq şirkətlərini işğaldan azad edilmiş ərazilərdəki layihələrdə iştirak etməyə də dəvət edib. Rusiyanın Moskva-Baku nəşri xəbər verir ki, Bakı və Moskvada Dağ Yahudiləri Dili Həftəsi çərçivəsində tədbir keçiriləcək. Qeyd olunur ki, sentyabrın 15-dən 24-nədək dünyanın Dağ Yahudi İcmaları Ümumdünya Curi Dili Həftəsini qeyd edəcəklər. Tədbir Dağ Yahudilərinin Beynəlxalq Xeyriyyə Fondu tərəfindən təşkil olunduğu diqqətə çatdırılıb. Marafon festivalında Azərbaycan, Rusiya, İsrail, Almaniya və Amerika Birləşmiş Ştatlarından olan iştirakçılar curi dilində şeir oxuyacaq, mahnılar ifa edəcək. Həmçinin dilin hazırki vəziyyətinin öyrənilməsi üzrə fondun uzunmüddətli proqramının həyata keçirilməsini müzakirə edəcəklər. Məqalədə o da bildirilir ki, Ümumdünya Curi Dili gününə həsr olunmuş tədbirlər sentyabrın 15-dən 23-nədək New York, Pitigorsk, Bakı, Dərbənd, Moskva, Berlin və Qüds şəhərlərində keçiriləcək. Çinin China Daily nəşri iqlim dəyişikliyi ilə mübarizəyə dəstək üçün yaradılmış Beynəlxalq Fondun Bakıda 3-cü iclası keçirilir. Sərlövhəli məqalədə xəbər verir ki, İtki və Zərərə Cavab Fondunun İdarə Heyətinin 3-cü iclası sentyabrın 18-də Bakıda öz işinə başlayıb. 3 gün davam edən iclasda fondun Dünya Bankı sistemində maliyyə qurumu statusu əldə etməsi və tam əməli fəaliyyətə başlaması ilə bağlı tarixi əhəmiyyətli qərarların qəbul edilməsi gözlənilir. Tədbirə inkişaf etmiş və inkişaf etməkdə olan ölkələr, BMT və digər beynəlxalq təşkilatlar, Dünya Bankı, beynəlxalq qeyri-hökumət təşkilatları və həmfikir qruplardan ümumilikdə 200-ə yaxın nümayəndə qatılıb. Tədbirdə açılış nitqi ilə çıxış edən COP-un müəyyən edilmiş prezidenti, Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev iqlim dəyişikliyi ilə mübarizədə qlobal həmrəyliyin vacibliyinə və səylərin artırılmasına, eləcə də fondun əməli fəaliyyətinə başlamasının zəruriliyini diqqətə çatdırıb. Mənbə onu da qeyd edir ki, bu ölkəmizə olan inam və etimadın göstəricisi olmaqla yanaşı, Azərbaycanın iqlim dəyişmələri ilə mübarizə məsələlərinə verdiyi önəmi və bu xüsusda inkişaf etməkdə olan dövlətlərə, o cümlədən kiçik ada dövlətlərinə ayırdığı diqqətin nəticəsi kimi qiymətləndirilir. Qazaxıstanın Astana Times nəşri xəbər verir ki, Qazaxıstanın baş naziri Oğuz Bektenov sentyabrın 19-da Astanada Gürcüstanın baş nazirinin birinci müavini, İqtisadiyyat və Davamlı İnkişaf naziri Levan Davitaşvili ilə görüşdə Transxəzər beynəlxalq nəqliyyat marşrutu daxil olmaqla tranzit nəqliyyat sahəsində əməkdaşlığı müzakirə edib. Qazaxıstan və Gürcüstan Transxəzər beynəlxalq nəqliyyat marşrutunun inkişafı çərçivəsində fəal əməkdaşlıq edirlər deyən Qazaxıstanın baş naziri bu marşrut üzrə o cümlədən Bakı-Tbilisi-Qars xətti üzrə rəqabət qabiliyyətli tarif şərtlərinin yaradılması, daşınma müddətlərinin azaldılması və daşımaların həcminin artırılması istiqamətində birgə işlərin davam etdirilməsinin vacibliyini qeyd edib. Mənbə onu da qeyd edir ki, orta dəhliz kimi tanınan Transxəzər beynəlxalq nəqliyyat marşrutu Çin, Qazaxıstan, Azərbaycan, Gürcüstan və Türkiyədən keçməklə Avropa ölkələrinə qədər uzanır. Bakı-Tbilisi-Qars dəmir yolu xətti dəhlizin bir hissəsidir. Çoxsaylı məqalələr, xəbər lentləri və geniş reportajlar içərisindən cüzi bir qismini sizə təqdim etdim. Əminəm ki, gördüyünüz mənzərədən məmnun qaldınız. Ölkəsinin dünyadakı prestijli mövqeyindən qürur hissi duymaq hər bir vətəndaşın haqqıdır. Bizi izləməyə davam edin, növbəti həftədə görüşənə dək.